idi, İslam dininin dirsəldilməsidir. Biz əgər əziz izləyicilərin yadında olsa, ötən verilişlərin birində İmam Hüseyn əleyhissalamın qiyamına səbəb olan amilləri araşdırmışdıq. Dedik ki, müxtəlif nəzərlər var. Bəziləri üç hissiyə bölüblər qiyamın ortalığa çıxmasına səbəb olan amilləri. Ki, o, küfəllərin həzrətə namələr ünvanlaması, həzrəti dəvət eləməsi və həzrətdən beyət tələb olunması ki, sən hökmən gərək öz tabiçiliyi, Yezid hakimiyyətinə olan sədaqətivi açıq şəkildə, rəsmi surətdə gərək elan eləyəsən. Və üçüncü səbəb də yaxşılığa dəvət və pislikdən çəkindirmə amili idi ki, İmam Hüseyn əleyhissalam, hətta o iki əvvəl amil olmasaydı da belə, İmam Hüseyn əleyhissalam bu məsələ ilə, bu prinsiplə bağlı hökmən etiraz eləyəcəkdi və qiyama qalxacaqdı. Biz əgər bu üç dənəni istəsək xülasə şəkildə deyək ki, İmam Hüseyn əleyhissalamın qiyamına səbəb nə idi ki, o üç dənə də onun içində olsun, bu cür deyə bilərik. İmam Hüseyn əleyhissalam İslam dinini dirçətmək üçün, unudulmaq üzrə olan, aradan getmək üzrə olan İslam dinini yenidən səhniyə qaytarmaq üçün, ona yeni həyat bəxş eləmək üçün ayağa qalxdı, qiyam elədi və məhz bu məsuliyyət, bu təklif İmam Hüseyn əleyhissalamın öhdəsinə düşdü. İmam Hüseyn əleyhissalam, yəni İmam Hüseyn əleyhissalamın yerində hər hansı bir məsum şəxs də olsaydı, vəzifəsi bundan qeyri bir şey deyildi. Hökmən gərək səsini uzaldaydı və öz etirazını bildirib İslamın dirçəlməsinə səbəb olaydı. Bu məsələni biz həzrətin öz çıxışlarında da çox aydın şəkildə mülahizə eləyə bilirik, görə bilirik, müşahidə eləyirik. Məsələn, həzrət Bəsrə cəmaatına namə ünvanlayır qiyamından öncə. O naməyə, məsələn, biz diqqət eləsək, görürük ki, həzrətin məqsədi dinin ehyasıdır, dinin dirçəldilməsidir. Küfə cəmaatına. Bəsrəlilərə. Bəsrəlilərə həzrət namə ünvanlayır. Orada həzrət bu cür qeyd eləyir. Ənə ədəukum ilə kitabillah. Mən, Bəsrə əhli, Bəsrə əhalisi, mən sizi Allahın kitabına dəvət eləyirəm. Və sünnəti nəbiyyi və Peyğəmbərin sünnəsinə, Peyğəmbərin sünnəsinə əməl eləməyə, Allahın kitabına əməl eləməyə dəvət eləyirəm. Niyə həzrət bu işi görür? İzah eləyir. فَإِنَّ السُنَّةَ قَدْ اُمِيْتَتْ Peyğəmbərin sünnəsi həqiqətən itib, batıb, aradan gedib, yəni müsəlmanların arasında adı qalıb dinin. Amma həqiqətdə baxsaq, sünnə aradan gedib. Demir, aradan getmək üzrədir həzrət. Buyurur, قَدْ اُمِيْتَتْ Yəni, artıq aradan gedib bu din. Sünnə aradan gedib, unudulub. Və innəl bid'ətə qəd uhiyyət. Dinə adiyyəti olmayan məsələlər dinin içərisinə salınıb, dinə qatılıb və onlardır bu dəqiqə insanların gözünü qamaşdıran. O bid'ətlərdir ki, heç İslama heç bir adiyyəti yoxdur. Onlar insanların arasında dirçəlib, İslam ümməti sünnə bir kənara qalıb, bid'ətlərə əməl eləyirlər və bid'ətləri din kimi qəbul eləyib cilvələndirirlər. Bu problem İslam ümmətinin arasında var. Həzrət buyurur ki, əgər siz mənim sözümü eşitsəz, bir sözümə qulaq versəz ki, mən nə deyirəm və mənim əmrimə, mənim fərmanıma itaət eləsəz, mən sizi düzgün yola hidayət eləyəcəyəm. Mən həqiqəti sizə göstərəcəyəm ki, getdiyiniz yol hara və mənim göstərdiyim yol, yəni İslamın yolu tam baş, o sizin getdiyiniz yoldan çox fərqlidir. Peyğəmbərin sünnəsi belə deyil ki, siz əməl edirsiniz. Bu, Allahın kitabını əmələmək deyil, bu, sünniyə tabi olmaq deyil. Ona görə həzrətin məktubundan da bu nəzərə çarpır ki, həzrəti qiyama vadar eləyən sünnənin aradan getməsidir. İslam dininin belə deyək, yoxluq təhlükəsi ilə, aradan getmə təhlükəsi ilə üzbəyiz olması idi ki, həzrəti vadar elədi, həzrət qalxa və müdafiə elə və işi də, hədəfi də alındı həzrətin, İslamın. Bugün bizim oturub İslamdan danışmamız, bizim bugün üzü qibliyə tərəf durub namaz qılmamız, Allahın kitabından danışmağımız, bunların hamısı İmam Hüseyn əleyhissalamın qiyamının bərəkətidir. Onun, biz yəni bu işimizdə həzrətə borucluyuq. Bütün müsəlmanlar, nəinki müsəlmanlar, ümumiyyətlə İmam Hüseyn əleyhissalam bütün insanı dəyərlərin dirçəlməsində əvəz olunmaz bir xidmət göstərib. Bütün azadlıq sevər insanların
ruhiyyəsini dirsəldib, belə deyək. Siz Bəli. baxsız tarixə, çoxdur bu cür nümunələr ki, hətta müsəlman olmayan şəxslər öz ölkələrində, öz azadlıq hərəkatlarının belə deyək, başlanğıcını, İmam Hüseyin İslam'ın ruhiyyəsini olarak. İmam Hüseyin Əleyhisselamdan. Teşekkür ederim.